Bir məni başa sal görüm. Lenin rəncbər barəsində nə deyib? Hə? Cavab ver. Hə? Lenin rəncbər barəsində çox söz deyib. Sən hansını soruşursan? Bir mənədir görüm. O kişi deyib ki, ha, torpaq kəndçinindir. Bəli deyib. Niyə onun dediklərini əməl etmişsiniz? Hə? Əvvəl torpağı verdiniz. O kişi rəhmətə gedəndən sonra tutum alırsınız. Ay kişi, sənin torpağın alan var? Yaqub kişi, hökumət sənə torpaq vermişdi. Niyə əkmirsən? Torpaq mənim de özüm billəm. O kərbəranın atama torpağına toxunmağa qorxur. Yalan deyirsən. Ay sən o sürəyindən. Kərbəli İsmail bu torpağı kərbəradan getirir. Kes ses uç! Kərbəli qamsama! Əşin, nə ərzə ərzə danışırsan, ək dəqvət sənə nə? Düzdür! Ayar ona torpaq lazım deyil, koy qaytarsın hökumətə. Torpağı bu kişiyə verib ya. Özünü...